Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər, əziz məktəblilər. Dünən Reziyat İnka tədris ilinin başlaması münasibəti ilə dərslərə start verdi və qeyd etdiyim kimi, güvən əşyatı mənim aldığım istiqamətdir abituriyentlərə dəstək məqsədi ilə və yaxud aşağı sinif şagirdlərdə təbii ki, yararlana bilər. Növbəti səhifədə 17-ci sual, natural ədədlər mövzusu. Sual ekrandadır və yaxşı da görünür. Əgər bu material, bu kitab sizdə yoxdursa, güvən əşyatı, reziyat, test toplusu, elə buradan suallar görünür, qeydə ala bilərsiniz. Məndən qabaq sizə çalışa bilərsiniz, sonra mənimlə yoxlaya bilərsiniz. 17-ci sual, ədəd 4-də tam bölünür, anın ala biləcəyi qiymətlər cəmini tapın. 4-də bölünmə əlaməti son 2 rəqəminin əmələ gətirdiyi ədəd 4-də tam bölünməlidir. O zaman ədəd 4-də tam bölünür sayılır. Burada fikir verin, A'nın yerində neçə ola bilər? 1 ola bilər. Niyə? Çünki 16 4-də tam bölünər. Son 2 rəqəm. 2 ola bilməz, 3 ola bilər. Çünki 36 4-də tam bölünər. 4 ola bilməz. 5 ola bilər. 56 4-də tam bölünər. Son 2 rəqəminin əmələ gətirdiyi ədədə diqqət etmək lazımdır. Bir də 7 ola bilər. 7 olarsa 76 4-də 19 dəfə tam bölünər. Bir də 9. Yəni diqqət edin 2-2 artır rəqəmlərimiz. 96 4-də tam bölünər. Yəni an ala biləcəyi bu qiymətlər bunlardır və onların cəmi tələb olunur. Yəni biz onları toplayırıq. 25 alırıq burada doğru cavab. 18-ci sual. Hansı ədəd 6-ya tam bölünür? Həm 2-yə, həm 3-ə bölünən ədədlər 6-ya tam bölünür sayılır. Və 18-ci sualda Y variantı doğrudur. Niyə? Çünki onun həm sonu cüt rəqəmdir, 2-yə tam bölünür. Həm də rəqəmlərinin cəmi, diqqət edin, 9 edir və 9 3-ə tam bölünür. Aydındır mı? Yəni, Y variantında olan ədəd həm 2-yə, həm 3-ə tam bölündüyü üçün 6-ya da tam bölünür sayılır. 19-cu sual, həm 4-ə, həm 9-a tam bölünür, hansı variant doğrudur? Burada uşaqlar 4-ə bölünməsi üçün son 2 rəqəminin əmələ gətirdiyi ədəd 4-ə bölünməlidir, dedim. 9-a bölünmə əlaməti isə rəqəmlərinin cəmi 9-a tam bölünməlidir. Burada D variantı doğru cavabdır. Niyə? Çünki onun son 2 rəqəmini əmələ gətirdiyi ədəd 16-dır və 16 4-ə tam bölünür. Demək, bu ədəd 4-ə bölünür. Yəni, D variantında göstərilmiş ədəd. Amma həm də 9-a bölünür. Niyə? Çünki onun rəqəmlərinin cəmi, baxın, neçə edir? 27-dir. Və 27 9-a tam bölündüyü üçün D variantında göstərilmiş ədəd 9-a bölünür. Demək, o həm də 4-ə, həm 9-a bölündüyü üçün, həm 4-ə, həm 9-a bölünən ədəd tələb olunur, D variantı. 20-ci sual. 5-ə bölünməsindən alınan qalığı tapın. Belə baxanda, birinci ədəd 5-ə tam bölünür sayılır, çünki sonu 5-lə bitir. Amma ikinci ədədi 5-ə böləndə, ikinci ədədi, ümumiyyətlə, yəni burada qalıq 0-dır. Qalıq 0-dır. Amma bu ədədi 5-ə böləndə qalıq 2 qalır. Və qalıqları bir-birinə vursaq, çünki arada vurmadı. 0 vur, 2 0 edər və 0 5-ə böləndə 0 qalar. Yəni 0 doğru cavabdır. Amma başqa cürə də danışmaq olar. Yəni bu ədəd bilmirəm neçə eləyir vuranda. Amma 5-lə bitən bir ədəddir. Çünki bunun sonu 5-lə bitir, bunun sonu 7 ilə bitir. Yəni vuranda konkret bu ədədi bu ədədə vuranda 5-lə bitən, sonu 5-lə bitən bir ədəd alınır. Və sonu 5-lə bitirsə, onda o 5-ə tam dönülür. Yəni qalıq qalmır deyirik, amma əslində qalıq 0 sayılır. 21-ci suala diqqət edək. 9-a tam bölünürsə, 9-a bölünməsindən alınan qalığı tapın. Bilirsiniz, burada x, y ədəd, bunu 9-a bölüb qalığı tapa bilərik, bunu 9-a bölüb qalığı tapa bilərik. Arada vurmadı, qalıqları vurub bir daha aldığımız ədədi 9-a bölüb qalığı tapa bilərik. O da onlar. Amma rəqəmlərinin cəmi, baxın, x-in rəqəmlərinin cəmi 25 eləyir, düzdür. Onunla da gedə bilərik. 25-i 9-a böləndə neçə eləyir? 2 dəfə qalıq 7. Düzdür. Oradan da götürə bilərik. 7 burada qaldı. Amma bu ədədin rəqəmlərinin cəmi
31 eləyir və 31-i 9-a böləndə 3 dəfə qalıq 4 qalır, düzdür? Oradan da qalıqı götürək, 7 vur 4, 28 və aldığımız ədədi 9-a bölüb 3 dəfə qalıqı əldə edək. O yüzden burada qalıqı 1 aldım, gördüyünüz kimi D variantı. 22-ci sualda da 25-ə bölünməsinin alınan qalıq tələb olunur və 22-ci sualda doğru cavab, baxan nədir? Bu ədədi son iki rəqəminə diqqət edin, 45-dir. Onu 25-ə böləndə, belə deyim, 20 qalır qalıqda. Amma burada 56-dır, onu 25-ə böləndə 2 dəfə qalıq 6 qalır. Beləliklə, qalıqları vurursaq 120 eləyir və o 120-ni təbii ki, biz 25-ə bölürük 4 dəfə və orada 20 qalır qalıqda. Ona görə cavab 29 alır. Yəni, son iki rəqəminin əmələ gətirdiyi ədədə 25-ə bölüb qalıqı əldə edə bilərsiniz. Belə. 23-cü sual hansı ədəd 3-ə tam bölünür? A dəndə bölünməz, niyə? Çünki o 5 arxası isə 5 dənə 0-dır və onun rəqəmlərinin cəmi yaxud da vuruqlardan heç biri 3-ə bölünmədiyi üçün demək olar. Amma D variantı bilmirəm neçə eləyir. Amma onun vuruqlarından biri 3-ə tam bölünür. Deyək ki, 117. Fikir verin, 117-nin rəqəmlərinin cəmi 9 eləyir və o 3-ə tam bölünən bir ədəddir. Ona görə vuruqlardan biri heç olmazsa 3-ə bölünürsə, onda o ədəd 100% 3-ə tam bölünür. Ədəndir mi? O yüzden D variantı doğru cavabdır. 24-cü sual, 4-də bu sual topluda da var. Onu bir-bir də yazıb saya bilərsiniz. 12, 16, 20, bugün elə biz də yazılı əfəsində uşaqlarımıza bu sualı qoymuşdum, daskaya yazdılar. Və təbii ki, bir-bir yazmaq olar, amma onları da dedim. Yəni, silsilədən, ədədi silsilədən doğan bir qayda, yəni ayın bərabərdir. A1 üstə D vur M-1 qaydasından doğan bir qaydadır ki, sırada olan ədədlərin sayını tapmaq üçün son ədəddən birinci ədədə çıxıb, türklər deyir son terim çıx, ilk terim böl artış miqdarı üstə qəl 1. Yəni, oradan doğan bir qayda tətbiq etmək olar. 96 çıx, 12 böl 4. Niyə 4? Çünki 4-də bölünəliyir və üstə qəl 1, yenə deyirəm, qaydadan doğur. Onu istifadə edə bilərsiniz. 22 alınır. 25-ci sualda aralığında neçə natural ədəd var? Təbii ki, natural ədədlər əşyaları sayarkən istifadə etdiyimiz ədədlərdir. Yəni, biz o aralıqda ancaq belə deyim, müsbət tam ədədləri götürməliyik. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 və 10. 11 daxil deyil. Ona görə natural deyəndə, bəli, 10 doğru cavabdır. -26-cı sual. -3-8. Bunu bugün mən yazı lövhəsinə qoymuşdum. Uşaqlardan bəzilərini çaşdırdım. Aralığında neçə tam ədəd var soruşulur. Tam təbii ki, həm müsbətlər, həm mənfilərində 0 nəzərə alınır. Mən onu bir-bir yazacağım. -2, -1, 0, 1, 2, bəli. Tam deyəndə 0 da nəzərə alınır. Yəni, kimsə çaşa bilər. 7. Təbii ki, 8-də -3-ü götürə bilmərik. Açıq intervaldır. Və burada diqqət etsəniz, 10 dənə tam ədəd var. Bizim bugün uşaqlardan bəziləri çaşmışdı. 27-ci sual. Neçəsi sadədir? Sadə yalnız vahidə və özünə bölünən ədədlərdir. Burada diqqət etsəniz, 101 sadədir. O heç nəyə bölünmür. 221 bölünürmü, bölünmürmü? 305 dəqiq sadə deyil, sonu 5 ilə bitir. 231 rəqəmlərinin cəmi 3-ə tam bölünür, dəqiq sadə deyil. 237 də rəqəmlərinin cəmi orada bölünür 3-ə, o yüzden. Amma birdən qalır 221 şübhəli. 3-ə bölünmür, amma bir də orada 7-ni, məsələn, yoxlamaq lazımdır. Biraz onlar nəzərdən qaçan şeylərdir. 7-yə bölünürmü? Xeyir. 11-ə necə? Yox, 13-ə necə? Deyirsə, 13-ə bölünür. Yəni, biraz onlar 11-də, 13-də, 7-də, onlar nəzərdən qaçır. Bəzən bölünürmüş 7 dəfə. Ona görə 221 sadə deyil və burada bir dənə sadə var, o da 101. 28-ci sual, 72-nin sadə vurğularının sayını tapın. Nə edirik? 72 yazırıq, biri qabağından xəc çəkirik və ən kiçik sadə vurğu 2-dir, oradan başlayırıq. 72, 2-yə, 36, 2-yə, 18, 2-yə, 9, 2-yə bölünmür, 3-ə, 3 dəfə, 3, 3-ə, 1 dəfə ayırdıq. Yəni, onun sadə vurğularının sayı, yəni gördüyünüz kimi, hamısın sayı, uşaqlar, hamısın 5 dənə oldu mu? 5 doğru cavabdır. 29-cu sualda sadə vuruqlardır. Amma orada müxtəlif sadə vuruqlar deyir. Yəni, biz 96-nı sadə vuruqlara ayırırıq.
ayırdıktan sonra müxtəlif dediyinə görə hərəsindən bir dənə oldu mu? Hərəsindən bir dənə. Yəni 96 müxtəlif sadə vurğuları 2 və 3-dür və 2 dənə. Aydın. 30, 120-nin neçə sadə böləni var? Yenə düzdür filan yoxdur bunun üçün. Yəni sadəcə vurğuları ayırırıq və 122-yə 60, 2-yə 30, 2-yə 15, 3-yə 5, 5-yə və sadə bölən, yəni 120-nin bir neçə dənə böləni var. Amma sadə bölən deyəndə 2, 3, 5, bir hərəsindən bir dənə. Yəni orada da özünüzü çaşdırmayın. Sadə vuruq başqadır, sadə bölən başqadır. Sadə bölənləri 2, 3, 5, 3 dənə. Amma sadə vuruq deyəndə hamısını sayırıq. 31. 176-nın neçə müxtəlif sadə bölən? O da elə 30-cu sual kimidir. Sadəcə burada neçə sadə bölən, burada isə neçə müxtəlif sadə bölən deyir. Eyni şeydir. Yəni, baxın, yenə sadə vuruqları ayırırıq. Ayırdıq. Yenə də 2 dənə, yəni arasından 1 dənə götürürük. 2 və 11 alırıq. Yəni 2 dənə. 32-ci sual. 100-ün sadə vuruqları ayrılışını göstərin. Əlbəttə asandı. 102-yə 50, 2-yə 25, 5-yə 5, 5-yə 1 və onun gördüyünüz kimi 2 dənə 2 var, 2 dənə 5 var. Yəni bu demədik ki, 2 üzəri 2 vur 5 üzəri 2. Yəni deyibəndi. 33. Hansı hasil müəyyən ədədin sadə vuruqları ayrılışıdır? Yəni, təbii ki, sadə vuruq yalnız vahidə və özünə bölünənlərdir. Diqqət etsəniz, burada 2, 5, 7, 11, 2 də sadədir, 5 də sadədir, 7 də sadədir, 11 də sadədir. Yəni, yalnız vahidə və özünə bölünürlər. Amma digər bəndlər elə deyil. Məsələn, B bəndi 3 sadədir, 11 sadədir, amma 15 sadə deyil. 34. Qarşılıqlı sadə nədir uşaqlar? Baxın, mən qaydaları da qeyd edirəm. Heç narahat olmayın, sualın yanında qayda olan kimi qeyd edirəm. Qarşılıqlı sadə ədədlər ən böyük ortaq bölənləri birdir, bildiyiniz kimi. Və onların ən kiçik ortaq bölənləri onların hasili olur. Yəni, ən böyük ortaq bölənləri birə bərabər olan ədədlərə diqqət edin. Birinci bənddir, 1 və 19. 18 və 20 xeyir, niyə? Çünki 18 və 20 hər ikisi məsələn 2-yə bölünür. Yəni, 1 və 18, 18 və 19 ardıcıl gələn ədədlər ümumiyyətlə qarşılıqlı sadədir. 17 və 19, yəni onların ən böyük ortaq böləni 1-dir. Beləliklə, 34-cü sualda neçəsi 4-ü deyəndə doğru cavabdır. Bu qədər dəyərli izləyicilər, niyə deyirəm, mütləq sualları ekrana gördüyünüz kimi yaxından yerləşdirirəm. Əgər kitab yanınızda yoxdursa, evinizdə yoxdursa, sualları qeydə alın, çalışın. Bu suallar 9-cu sinif buraxılış imtihanına hazırlaşanlar üçün. 10-11-lər üçün, 6-7-8 hər kəs üçün faydalıdır. Elə MİQ imtihanına hazırlaşanlar üçün də faydalıdır. Bu qədər, sağ olun, sizə uğurlar.